36-6 Ay uşaqlar, işlərim yaman düşübdür tərsə. Hazırlaşa bilmədim, düzü sabahki dərsə. Barı xəstələnəydim, qalxaydı hərarətim. Qurtaraydı canımı, sabahki dərsdən mənim. Təlaşla, həyəcanla, termometrə baxıram. Hanı mənim qızdırmam, niyə azarlamıram? Qarnım da heç ağrımır. Sağlamam, nə bəladır? Yenə də hərarətim 36-6-dır. Demək səhər 8-də məktəbə getməliyəm. Nahara qədər orada gör nələr etməliyəm. Lövhə önündə susub, pörtüb qızarmalıyam. Heç nə bilmirəm axı, nədən danışmalıyam? Yenə də hərarətim 36-6-dır. İstəcə nəfəsimi mən ona üfləyirəm. Şirin dillə yalvarıb, yavaşca söyləyirəm. Əzizim, canım civə, yüksəl, yüksəl bir qədər. Məktəbdən qalmaq üçün 37 bəs edər. Ah, nə gözəl, nəhayət, 37 və 2. Sevincimdən o saat başım gicəlləndi ki, xəstəsən, əziz balam, hə, deyəsən, naxuşam. Onda tez bircə uzan, yerindən durmayasan. İndi mən uzanmışam, yerim yorğan altıdır. Əslində hərarətim 36-6-dır.